Keçək o birisi məsələyə. Qanunvericilikdə belə bir uşaq hüquqları haqqında qanunda belə bir bizə aid olan bir qanun var. Əlil, əqli və ya fiziki çatışmamazlıqları olan uşaqlar növbədən kənar pulsuz və ya güzəşlə tibbi, defektoloji, psixoloji yardım almaq hüququna malikdir. Bəli. Dövlət bu uşaqların sosial və psixoloji reabilitasiyasına, reabilitasiya olunmalarına, təhsil almalarına, peşə seçmələrinə, əməyə cəlb olunmalarına köməklik göstərir. Gəlin bunu da mən sizə başa salım, təhlil eləyim. Bax, burada bu güzəşli və ya pulsuz söhbəti var. Mən onu heç arada rast gəlmədim. Çünki autizm sahəsində mənə olunur zənglər. Mən nə qədər valideynləri intihardan xilas eləmişəm. Gecə zəng elib ki, mən intihar eləmək istəyirəm. Birisi statistika göstərir ki, 50 nəfər valideyn ana. Ana intihar eləyib. Niyə intihar eləyib? Ata deyib ki, sən belə bir uşaq dünyaya gətiribsən, baş-başa qoyub çıxıb gedib. Biri mən işimi itirdim. Direktor dedi, mənə dəxli yoxdur. Sənin autizm, mən bilmirəm nə deyirsən sən, nə danışsan. Həmən dəqiqə mənim turdavoyumu qoydular stolun üstə ki, xoş gəldin. Mən çıxış yolu tapa bildim, eləsi var tapır, intiharı seçir. Mən indi Allaha çox şükürlər olsun, Allahımdan o qədər razıyam ki, mənə psixoloji cəhətdən iradəli bir xarakter verib ki, mən nəinki özümü, digərlərini də intihardan çıxarda bilirəm. Yəni o cəhətdən çox möhkəm insanam mən. Təşkilatınızın ətrafında nə qədər adam var təxminən? Mən təşkilatımın ətrafında, məsələn, yarandığımız bir gündən 2008-dən bu yana qədər nəzər salsaq, hamı mənim statistikamı deyir. Mən statistikama əsasən 5000, 6000, 10000-ə yaxın insan var. Məsələn, mənim rehabilitasiya verdiyim, məsələn, mənim mərkəzim olmuyor, heç vaxt öz evim olubdur. Həmin o mənim o uçuq evimə gələn, gedən, regionlardan, buradan falan sayı artıq mən bilmirəm, o qeyr-rəsmə aparmışdım statistikanı. Gəldi mənim evim də tektonik zonada yerləşdiyinə görə sürüşdü. Sürüşmə zonası olduğuna görə bizi zorla evdən çıxartdılar. Mən indi bu saat qarajda yaşayıram. Niyə qarajda yaşayıram? Qoy onu da deyim. Bizə dövlət kirayədə qalmaq pulu verir. Mən kirayədə qala bilmirəm. Hansı kirayəyə gedirəm? Yəni bizə deyəndə kimə? Məsələn, 300 aliyə. 300 aliyə dövlət kirayə verir ki, evlərimiz uçdu, getdi, sürüşdü. Hə, o başqa mı? Mən dedim, bəlkə bu xəstəliyi ilə. Yox, yox, bizə dəqiqə. Axı mənim mərkəzim evdə idi, evimdə idi. Mənə dövlət mərkəz vermədi, tikmədi. Çünki kasıb insanlara baxıram. Mənim heç kimin marağı yoxdur ki, bu kasıb insanlardan nə gələcək bunlara. Millət vəkilləri mənə nə qədər yaxın gəldilər, mən o qədər sevindim ki, hansı millət vəkili mənlə maraqlanırsa, dedim, nəsə bir şey eləyəcək. Heç bir həftə keçmirdi, qəşək bir böyük bir... Onlara millət vəkili demirəm. Bəli, mən də çoxdan demirəm millət vəkili. Millət vəkili başqa şeydir. Bəli, başqa şeydir. O, heç vaxt onlar o adı layiq olmayacaqlar. Bu deputatların, adını çəkmirəm burada, inanın Allaha, bircə həftəyə bir qəşək, möhtəşəm bir mərkəzi ucaldı komersiya məqsədindən. Komersiya məqsədindən bu valideyn deyir ki, indi anladılar da çoxsu xaricdən bir dənə aparat gətirib deyir ki, bir aya danışacaq, kəyə danışacaq. Bədbəxt olur valideynlər. Çoxsu bank üstündə intihar elədi. Banka getdi, pul götdü, verə bilmədi, intihar elədi. Məsələn, bunlar başqa mövzu. Mən onları deməyə gəlməmişəm. Nəysə, bu millət, bu deputatlardan da bizə xeyir olmadı. Biz əlimizi hər şeydən üzdük. Hökumətdən də, deputatlardan da. İndi bütün hamı özü öz başına çarə qılır. Bilmir ki, neynəsin, nə tər eləsin. Mənim təklifim odur ki, siz Heydər Əliyev fonduna müraciət edəndə o məsələləri müzakirə eləməyin artıq. O bizim müzakirəmiz deyil. O artıq başqa şeydir. Bizim bu çarəsiz, imkansız, az təminatlı ailələrin autizmli uşaqları üçün necə ki Down mərkəzi tikildi, bir autizm mərkəzi tikilsin. O Down mərkəzi itibarilə nizamidə. Baxdıq o fəaliyyət göstərir. Down xəstəliyinə xəstəlik etməz. Autizm bəllidir. Down ona yaxın xəstəlik etmir, yoxsa Down'un başqa bir sindromu var. Tamamilə bunların hər ikisi əqli problem gedir. Onlarda da əqli problem var, bunlarda da. Fərq ondan ibarətdir ki, onlarda xromosom patologiyasıdır, bir xromosom artıqdır və onların hamısı bir-birinə oxşuyur. Dünyada Down uşaqların hamısını elə bil ki, sanki bir ana dünyaya gətirib. Bunlar başqa şeydir. Özdə bunlarda yüksək davranış pozuntusu olmur. Olmur. Bunların fərqi onlar... Onlar kimin olurlar, da? Onlar çox belə mehriban, kinsiz, biraz o... Bir cür çıxmazsan, nəsə bir o manqalizm, nəsə bir şey deyirlər el arasında, mənim o xətrimə dəyər elə deyəndə. Yəni ki, bunlar anlamaq əqli problemləri olur da bunların. Amma autizm tamam başqa şeydir. Autizm çatır, mən onu görmüşəm deyəm. Autizmin, məsələn, Down'un növləri yoxdur. Məsələn, amma autizmin, baxın, klassik autizm, atipik autizm, autizm əlamətləri, autizm Asperger sindromu, autizm Rett sindromu,
Digər rəhərdə var. İndi mən mütəxəssis deyiləm. Bəli, onların eləsi var ki, gülür. Bəli. Belə mütəxəssis gülür, nə bilim, öz üçün bir də aşığı gör, sazı götür, əlinə var, odumu görmüşəm, reaktasiyonu çəkdim. Belə bir çalı öz-özünə də nəsə oxuyur da orada. Hə. Bu dürələr də var, amma həddən çox aqressivlər də var. Bunların bir dənə yeganə yolu odur ki, dayanmadan pedaqoji reabilitasiya erkən yaşdan. Əgər erkən yaşda, mən bütün valideynlərə deyirəm, mən indi zamanımı itirdim, mən artıq qızım böyük idi, mən bu maarifləndirməyə, bu dövlət qorumunun qapısını döyməyə vaxt sərf elədim. Mən biraz gec başladım, amma şükürlər olsun, müəyyən bir şeylərə nail olmuşam. Sadəcə o bağlı qapı arxasında saxlamamaq üçün, o kəndirliyi evə bağlamamaq üçün, cəmiyyətdən təcrid eləməmək üçün bu uşaqların erkən reabilitasiyası başlanmalıdır. İndi bir dənə fikrimi qoyun, mən əsaslandırım. O, siz demişkən, bu korona məndə də yaddaşı itirib. Yəni, bir də görürsünüz, çətinliklə fikrimi ifadə edirəm. Deməli, bu uşaqlar üçün dövlət ikinci bir qayğıda onu göstərdi ki, dövlətin 20 yanvar tərəfdə bir peşə yönümlü reabilitasiya mərkəzi açdı. Baxın, o reabilitasiya mərkəzinə hamı gedə bilmir. Nədir şərtlər? Şərtlər odur ki, ora hazır vəziyyətdə gəlməlidir uşaq. Məsələn, bu peşəni mənimsəmiş və oturub işləyən uşaq gəlməlidir. İndi sual yaranır. Mən özüm də oldum orada. Dedim, yaxşı, deyir, biz bunu öyrətməyə burada haradadır texnika, haradadır bir reabilitasiya, haradadır mütəxəssis. Onu hazır vəziyyətdə gətirin. Tutaq ki, mənim uşağım şəkil çəkə bilir. Bacarığı budur da. Məsələn, muncuqla işləyə bilir, mozaikayla işləyə bilir. Məsələn, müəyyən bir bacarığı var, bir şeyləri var, bir sənəti var. Onu götürürlər. Bacarığı olmayanı götürmürlər. Yaxşı, indi bunu, bu yeniyetmələrin bacarığa çatması üçün nə lazımdır? Reabilitasiya. O reabilitasiya olsun ki, erkən yaşından o reabilitasiya cəlb olunsun və dövlətin o açdığı, o da müsbət bir şeydir, böyük bir şeydir. Biz bu məsələ ilə bağlı, Allah qoysa, elə bir yerdə ola bilir ki, bir şey hazırladıq, göndərək bir yerdə nə vaxtı deyirsiniz, sizə böyük təşəkkür edirəm mən. Sizin də dəstəyinizə ehtiyacımız olacaqdır. Bəli, nə zaman deyirsiniz? Hazırda müraciətlər varsa, siz bu sahədə hansı işləri görmək olar? Nələr eləmiyorlar? Siz onları yazın, həm də göndərin bizə, biz də öz bir vasitələrimizlə, öz xəttimizlə federal fonduna göndərək. Ki, görək, bəlkə həqiqətən də bir yeni bir mərkəzin açılmasına nail ola bilər ki, o mərkəzdən, məsələn, regionlardan mərkəzlərin yaradılması məsələsi qoymaq olar. Çünki regionlardan bura gəlir həmin o xəstə analar, xəstə atalar. Yəni, dəhşət, söz dövlətin qayğısını artırmaq lazımdır bu məsələdə. Çünki valideyn mütəmadi olaraq məşğul olmalıdır uşağına. Yəni, bu down dediniz, down, məsələn, elə xəstələr var ki, onlar birinci qrupəldir, qoyla bir balaca bir yeşin içərisində, yaxud da bir kalyaslan içərisində oturur, orada tərpəmir, elə belə baxır sənə, məzlum baxır. O problem, amma bunlar agresivdirlər ki, onların davranışları o qədər belə qeyri-adekvatdır ki, insan davranışı ilə. Bunlar üçün xüsusi qulluq lazımdır, xüsusi ciddi qulluq lazımdır. Bax, Vüqar müəllim, mən sizə o videoları təqdim eləyəndə, o yeniyetmə oğlanı gördünüz də. Məsələn, o bir nəfərdir də. İndi onun timsalında o 100 nəfər də ola bilər, 200 nəfər də ola bilər. Nədir? Bu ailəni araşdıraq, gəlin baxaq. Bu uşaq hələ indiyə qədər anaya o verilən 18 yaşına qədər ki, müavinət az olur axı. İndi onun anası xərçəng xəstəliyindən vəfat elədi. Də fikirdən, stresdən. Bu uşaq qalıb nənənin himayəsində. Baxırsınız da, o videonu mən sizə ona görə göndərmişdim. Nənənin himayəsində, nənə də savadsızdır, qoca arvaddır. Deyir ki, xanım, bunu hansı peşəyə yönətmək olar? Hara, bu heç məktəbə də getmədi. Bu evdə dörd divar arasında böyüdü. Biz bunu neyiniyək? Yaxşı, mən ona görə dövlətə təklif verirəm ki, məsələn, elə bir mərkəz yaratsın ki, biz ora, məsəl üçün, bu cür, bax, bu yeni yetmələri, yaxud da ki, iş mərkəzi mən deyirəm. İndi mən, məni niyə o təzyiqlərə məruz qalmışam deyirəm, sizə dünəndən. Mən o iş mərkəzini müzakirə edirəm ki, bax, köhnə icra başçıları, keçmiş icra başçıları bu boyda obyektləri tikdiriblər, çoxsu bağlıdır, işləmir. Heç olmazsa birini versinlər. Hacıbala müəllimin Qaraçıqırda iki dənə obyekti var, villası var, bağlıdır, hələ ora bir nəfər yaşamağa gəlməyir. Birini versinlər, biz orada iş mərkəzi eləyək. Yə, bax, bunu kimi uşaqları 20 dənə, 30 dənə, 40 dənə, biz məmur uşaqları döyürük. Mən də sıradan bir anayam, bədbəxt bir anayam, mən işləmirəm, eləmirəm. Yəni, özüm kimi bir 100 dənə, 50 dənə, lap 100 dənə olmasın, bir 30 demir, məmur, 30 məmur uşağı o mərkəzdən yararlanırsa, bir 30 dənə də kasub uşağını mən orada iş mərkəzi eləyim də. İndi mən bacarıq bilən uşaqlarım var, məsələn, mənim dərnəyim var, mən rəsim dərnəyi. Stefan, bir şey soruşum. Bəli. Faktik olaraq, bu gün siz bu işin içində olan adamsınız. Məmurlardan kimlərinsə övlətləri var mı belə?
Mən indi... Yüksəkli məmurlardan gedirəm. Yox, mən ümumi deyəcəm. Çünki mənim ixtiyarım yoxdur onların adlarını çəkməyə. Bəli, bax, sizə bir şey deyim. Autizm sindromu təkcə kasıb ailələrdə deyil. Bu, Allahın bir qismətidir. Bu, varlığın da evində ola bilər, kasıbın da evində ola bilər. Onu heç kim sığortalanmayıb bundan. Bugün heç kim özünü kənara çəkməsin ki, o siz deyirsiniz, paraşoptan keçirirəm bu kimyəvi şeylərdən. Bu bilinmir onun səbəbi. Bu bunu deyir, o bunu deyir. Bunlar fərziyələrdir. Bunlar heç biri elmi əsaslarla öz əsasını tapmayıb. Hamı da bəli, bəli. İndi məmurun evindəki uşağı məmur niyə gizlədir cəmiyyətdən? Görürsünüz, sakitcə onlar üçün mərkəz tikdirir. Sakitcə mənim bir dənə mütəxəssisim var idi. Məmurun evinə gedirdi. Məmur qoymadı uşağını gəlməyə ki, mənim evimə gəl. Statistikadan, o uşağı mən statistika aparırdımaq bir vaxtı. Bütün yoxluyurdum, diaqnoz kağızlarını alırdım ki, görək bu statistika nə qədərdir də. İndi mənim statistika məsələsən, hamı deyir ki, 7000-sə. Bu belə deyil, bu qeyri rəsmidir, bəlkə çoxdur, bəlkə azdır. Məmur dedi ki, mənim uşağımın adını və mənim adımı içəridə çəkmirsiniz. Axı, burada bir şey var da. Özü pulu da artıqlamasını deyirəm. Amma bu, ən azı Sosial Müdafiə Nazirliyində, bu xəstələrin rəsmi statistikası olmalıdır. Çünki onlar pensiya verirlər. Məsələn, yoxdur, edək orada xəstəlik, autizm xəstəliyinə... Vüqar müəllim, biz o işi araşdırmışıq. Bizim bu alternativ hesabat adında bir layihəmiz var idi. Biz təşkilatları. Mən eyni zamanda Əlil Təşkilatlar İttifaqının üzvü olan bir təşkilatım. Orada məsələn, Down təşkilatı da var, autizm də var. O alternativ hesabatda bizim bir, bax elə siz dediyinizi araşdırmaq ki, Əməyəli Sosial Müdafiəsi Naziri, Statistika Komitəsi, digər adiyyatı qurumlardan autizmin statistikasını alın. Heç ardan ala bilmədik. Niyə ala bilmədik? Onda pensiya vermirlər ki. İki dənə məktub var. İndi pensiya alıb alıb vermədik. Onun üçün maraqlı deyil. Axı, orada o pensiya alanlarla o statistika hesablanmır. Eləsi var, almır. Eləsi var, ala bilməyib. Eləsi var, başqa adla alıb. Eləsi var, məmur evladı almır heç, istəmir. Deyir, mənə lazımdır, mənim şahımın adı ora düşməsin. Burada müəyyən məsələlər var. Ona görə, mənim bir 6-7 il bundan qabaq təhsil nazirinə məktub yazmışdım ki, nə qədər təhsil naziri təhsildə nə qədər autizm uşaq var. Yazmışdı ki, 4 dənə. Ay, vay, vay. Deyirəm, hansıdır? Yazı adını da yazıb. Filan-filan məktub mənə yazıb. Tutaq ki, filan nömrəli internetdə bir nəfər, filan nömrəli internetdə iki nəfər, ümumi sahib 4 nəfər. Siz inanın, mən həmişə, üstümdə gəzdirirəm həmişə o məktubu. Artıq bilirsiniz mi, mən də insanam, mənim də, necə deyərlər, psixoloji cəhətdən özümü qorumalıyam. Axı, mənim öhtəmdə əlillər var. Mən də özümü müəyyən şeylərdən qoruyuram. Mən özümdəki bu səhətimi, sağlamlığımı itirəndən sonra müəyyən ciddi müzakirələrə gedə bilmirəm. Axı, mən təkəm, mən o uşaqlara tək baxıram. Görürsünüz, bir autizmli uşağı valideyn saxlaya bilmir. Siz inanırsınız, mənə nə qədər müraciətlər eləyir, uşaq evinə vermək istəyirik. Mən onlara psixoloji yardımla, müxtəlif şeylərlə təsir eləmişəm ki, vermə, ikisi məndə var, göstərmişəm. Mən ikisini necə saxlayıram? Sən də onu kimi. Yəni, söhbət ondan gedir ki, bizim müraciətimiz dövlətə budur ki, mənim mesajım dövlətə odur ki, bax, bugün çox sağ olun, yenə təşəkkür edirəm. Yetişəlaşdıraq, çünki bir nələ bir qaybəmiz var, əlavə. Mənim dövlətə müraciətim odur ki, yəni, mən demirəm, bu saat bizim ölkəmizdə quruculuq işləri gedir, bizim böyük bir işlərlə məşğul olurlar bizim dövlət başçımız. Yəni, mən də onu deyirəm ki, tapşırıq versinlər, məsələn, yerli icra hakimiyyətinə mi, yaxud da kimə kimi. Bu uşaqlar üçün hansı ki, rehabilitasiyadan yararlana bilməyən, evlərdə qalan, bax, o videosunu təqdim elədiyim, 4 divar arasında qalan, məsələn, bağlı saxlanılan, siz dediniz ya, qapını açan kimi gedir. Bunlar üçün bir mərkəz yaratsın. Və orada da... Bu məsələni bircə biz həll edəyək, inşallah. İnşallah, inşallah. Oldu, Çiçək xanım. Təşəkkür edirəm sizə. Mən sizə təşəkkür edirəm.